Universitet şəritinin içində balaca bir market açıblar. Eyni o Bakıda olan məhlarası butkalara oxşuyur. Amma bu marketin əsas xüsusiyyəti isə bura nəzarət eləyən heç kim yoxdur. Gəlin sizə də marketi yavaş-yavaş göstərim. Marketin uzaqdan görünüşü belədir və bu market 24 saat fəaliyyət göstərir. Marketin hər bir tərəfində günəş panelləri var. Gəlin keçək içəri, baxaq görək içəridə nə satırlar. QR kodu telefonla oxutmaq lazımdır. Bura isə marketin içi. İçəridə heç kim yoxdur və məhsullar da demək olar qutarıb. Yəqin ki, bazar günüdür, yeniləməyiblər. Burada da bu marketin mexanizmi var belə. 3 səhsənə bir dənə bal satırlar. Burada 1 avroya belə bir çay var. 1 avro 10 sentə. Bir dənə də bundan götürəcəm. Əvvəllər gəlirdim bura, burada daha çox məhsullar olurdu. Marketin belə bir kompüteri var. Burada isə kartla ödəyirsiniz. Yaşıl bir yazı çıxır. Bu marketdə aldıqlarınızı ödəməsəniz belə onsuz çıxa bilirsiniz. Deməli insanlar burada həqiqətən güvənirlər ki, aldıqları şeylərin pulunu verəcəklər. Məncə belə marketlər Azərbaycana gəlsə çox maraqlı olar. Siz də öz fikrinizi rəylərdə yaza bilərsiniz.